Dünəndən etibarən sosial media gündəmini alt üst eləyən bir video var. İki məktəbli qız digər məktəbli qızın saçını kəsir, alnına yumurta vurur və qeyri-etik sözlər yazır. Ümumiyyətlə, bu tip halların qarşısı necə alınmalıdır və həmin qızlar necə cəzalandırılmalıdır? Artıq məsələ Daxili İşlər Nazirliyi tərəfindən nəzarətə götürülüb və araşdırmalar aparılır. Amma biz vətəndaş olaraq bu tip hallara necə reaksiya veririk? Bax, indi bu sualın cavabını öyrənəcəyik. Dünənki videodan xəbəriniz varmı? Məktəbli qızlar, görmüsünüz. Sizcə bu cür hərəkət edən məktəbli qızlara hansı cəza verilməlidir? Valideynləri birinci növbədə başa salınmalıdır, ya cəzalandırılmalıdır. Yəni, ən azından valideynlər bir dövlət orqanlarına çağırıb xəbərdar olunmalıdır ki, ya pul cəriməsi ola bilər. Mən ölçü götürülməlidir məncə. Cərimələnməlidir və ya nə bilim nəsə belə bir şey. Cərimə ilə onların xasiyyəti düzələr? Bilmirəm, nə bilim, bəlkə də. Ceza olmaz. Ceza olursa zaten daha da kötü olur. Valideynleri onlara çok daha yaşlı davranırlarsa bence çözüm budur. Aile içi iletişimin kuvvetli olması gerekiyor. Aile çocuğa güzel iletişim kurarsa çocuk da başkasına hiç kimseye yapmaz. Vallahi valideyn için birinci valideyn özü terbiye görmelidir. Küçede olup dursa da bunu da polis cevap etti. Ne ceza verilebilir sizce? Kuligan istifadə nəsa. Qabaq indi necə salınmalıdır, ya məktəb direktorumu, ya... Necə alına bilər sizcə, necə cəzalandırılmalıdır? Cəza vermək lazımdır. Məktəbdə dərslər keçməlidirlər, psixoloji nəsə dərslər keçməlidirlər, tərbiyə verməlidirlər nəsə. Valla, cəza verilə bilməz ki, məncə. Bəs necə qarşısına ala bilərik? Heç cür. İnanın ki, heç cür. Məktəblərdə də bullying olur, kimsə qarşısına alır, yox. Hər adamın yanına bir polis qoyacaqsınız ki, qorusun məncə, yəni ki, qorunmaq da insan özünü özü qorumalıdır. Mən düşünürəm ki, valideynin özün cəzalandırmaq lazımdır ki, eləncəsində uşaq yetişdirib. O cür uşaq yetişdirməyin axırı da elə olub da. Valideynin özünün tərbiyəsizliyidir ki, uşağa keçib. 20-30 nəfər uşaq oxuyur, hərəsinin bir valideyni var. Onu o barədə gərək ümumi bir tərbiyələndirici bir üsullardan istifadə edək. Biz də videonu yayılmalıyıq. Məncə də, onu da eləməməli. Amma bir tərəfdən də bir yayılmağı da ən azından bir görmüş o. Yayılmasıydı da xəbərimiz olmayacaqdı. Həm məktəb, həm də ki valideynlər. Hər ikisində taqsır var. Onlar ikisi də nəzarət edilməlidirlər ki, belə hallar olmasın. Telefonlarını əlindən almaq kimi şeylər, evdə otur, bayrə çıxma. Bəlkə islah əməyi düşərgələrinə göndərmək olar. İnanmıram o cür uşaqlar gəlsin. Orada axın elə yaxşı baxmırlar uşaqlara. Uzaqbaşı gedərim, şikayət edərim, məhkəməyə verərəm, valideynin özü. Ödüyünü gəlib evdə hərəkət edir, onu valideynin nəqazət eləmək lazımdır. Necə cəza verilməlidir sizcə? Lap məhkəmə qarşısında. Bəli. Valideyn əgər uşağa nəzarət eləmirsə, kiməsə həyatda, istimaziyyatda xəsarət verə bilər. Qızlar indi də nəzarətsizdir. Valideyn evdə görür ki, uşaq siqaret çəkir, fikir vermir. Nalayıq söz danışır, fikir vermir, onu gətirir, nəticəsi elə bir şeyə çıxarır. Pedaqoq olmadığım üçün bilmirəm. Daha peşən əlaqəli insanlarla soruşsanız, məncə daha yaxşı nəticə alar. Sadəcə vətəndaş mövqeyi, bunun üçün pedaqoq olmaq lazım deyil. Yəni, bunu həll eləmək üçün ciddi oturub fikirləşmək lazımdır, həll yolları gətirmək lazımdır, komissiyalar lazımdır, təhsil nazirliyində, aidiyyatı qurumlarda. Bunu indi mən burada sizə deyim ki, bunu belə eləsə düzələr. Təbii ki, düzəlməz. Tərbiyə, ailə tərbiyəsi görülmədiyi üçün belə bir şey baş verir və məktəbdə buna icazə verildiyi üçün ona görə də bütün bunlar baş verilir. Ola bilər ki, heç valideynlərin bundan xəbərləri yoxdur. Buna nəzarət olsa yaxşı olar məncə. Sosial şəbəkələri bağlamalıdır. Koronadan sonra bu çox adamı dəyişib, fikirləri dəyişib. Hamı sosial şəbəkədə, TikTokda, Instagramda, orada, burada lazımsız adamlar paylaşır, videolar. Cavanlar da baxır, gənc nəsil baxır, pozulur. Məktəb nə edəsən? Bu uşaq 5 saat məktəbdə olur. Gəldi, 5 saatdan sonra günün 19 saatı evdə olur. Atasının, anasının, bacısının, qardaşının, bundan böyükləri var. Onların yanında olur. Onlar ona tərbiyə verməli. Məktəbliyə heç bir şey yoxdur. Məncə ancaq qanunvericiliklə bunların qarşısını ala bilərik, cinayət məcəlləsi ilə. Evdə uşaq düzgün tərbiyə olunanda məktəbdə də özünü normal apara bilir. O elədiyi çox böyük səhvdir, çox genişdir. Məktəb daxilində daha ondan daha belə deyək, sadə, yüngül şeylər olur. Amma yenə də o da bullyingdir, yəni ki, o da uşaqların psixologiyasına təsir edir. Məktəb daxilində psixologlar olur, ona görə müraciət eləyə bilər də uşaq əmin. Ya da digər dostlar deyə bilər ki, belə eləmə, baş verir. Sizin məktəbdə, misal üçün, psixologun
faydasını görmüsünüz? Bəli, bəli. Yəni ki, nəsə problemlər olduqda, yəni anonim olaraq uşaqların özləri gedirlər, danışırlar. Valideynlər düzgün tərbiyələndirsə uşaqları bu vəziyyətə gəlib çatmaz. Yəni belə tərbiyəsiz deyiləməzlər. Onu valideyn öz övladına verəcəyi cəzanı ən yaxşı cəzanı özü bilir. Sözüm ki, bu təfərqəndə tərbiyəsiz uşaqlar, fərqlənən uşaqlar, cəmiyyətə ziyan verən insanlara ziyan verən uşaqlar daha çox diqqət altında olmalıdır.